Ekologiya və Təbii Sərvətlər Nazirliyi Milli Hidrometeoroloji Xidmətinin məlumatına görə, aprelin 9-undan 10-una keçən gecədən başlayaraq ölkə ərazisində hava şəraitinin dəyişəcəyi, güclü külək əsəcəyi gözlənilir. Həmçinin güclü külək zamanı xüsusilə açıq hava şəraitində baş verən yanğınların söndürülməsinin mürəkkəbliyi nəzərə alınaraq yanğın təhlükəsizliyi qaydalarına ciddi riayət edilməsi tövsiyə olunur, deyə bildirilib. Bakı sakinlərinə sabah küçəyə çıxmamaqla bağlı xəbərdarlıq edilib. Bununla əlaqədar maddələrin qəbul olunmuş müəyyən toksikliyini nəzərə alaraq sakinlərdən ciddi zərurət yaranmadığı təqdirdə qeyd olunan tarixdə küçəyə çıxmamaq xahişi olunur. Azərbaycan Respublikasında koronavirus infeksiyasına 2206 yeni yoluxma faktı qeydə alınıb, 1578 nəfər müalicə olunaraq sağalıb. Nazirlər Kabineti yanında operativ qərargahdan Oxu24.com-a verilən məlumata görə koronavirus üçün götürülən analiz nümunələri müsbət çıxmış 35 nəfər vəfat edib. Azərbaycanda indiyədək ümumilikdə 281.387 nəfər koronavirus infeksiyasına yoluxub, onlardan 247.459 nəfər müalicə olunaraq sağalıb, 3.846 nəfər vəfat edib. Aktiv xəstə sayı 30.082 nəfərdir.